Qərbin il virusundan ölənlərin sayı 5-ə yüksəlib. İspaniya Səhiyyə Nazirliyinin məlumatına görə Əndəlus bölgəsində ölənlərin sayı 5-ə yüksəlib. Daha 10 nəfərin isə yoluxduğu təxmin edilir. Sevilyada 2 ölüm hadisəsindən sonra İspaniyada qərbin il virusunun yayılması ilə bağlı narahatlıqlar artıb. Qərbin il virusunu daşıyan ağcaqanadlar Guadalquivir çayı yaxınlığındakı şəhərlərdə, o cümlədən Coria de Rio-da tapılıb. Bu ayın əvvəlində şəhər sakinləri hökumətə infeksiyanın qarşısını almaq üçün daha təsirli tədbirlər görməyə çağıraraq nümayişlər keçirilib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə yoluxanların 80%-i simptomsuz keçir və xəstəliyin daha da ağırlaşması nadir haldır. Təşkilat 50 yaşdan yuxarı şəxslərin və immun sistemi zəif olanların ən yüksək risk altında olduğunu bildirir. Mütəxəssislər zərər çəkmiş ərazilərin sakinlərinə həşərat qovucu vasitələrdən istifadə etməklə, uzun qol köynək və şalvar geyinməklə, ağcaqanadların aktivliyinin ən yüksək olduğu vaxtlarda axşam və səhər saatlarında evdə qalaraq özlərini qorumağı tövsiyə edir.